Müdafiə Nazirinin təsdiq etdiyi 2023-cü ilin hazırlıq planına uyğun olaraq quru qoşunları, əlahiddə ümumi qoşun ordu, hərbi hava qüvvələri, digər qoşun növləri və əlahiddə hərbi hissələrdə eləcə də xüsusi təyinatlı təhsil müəssisələrində gənc əsgərlərin and içmə mərasimi keçirilib. Mərasimdə şəhid ailələrin üzvləri, hərbi hissənin komandanlığı, yerli icra orqanları və ictimaiyyət nümayəndələri, veteranlar və əsgər valideynləri də iştirak ediblər. Hərbi rituallara uyğun olaraq döyüş bayrağı sıra meydanına gətirildikdə və dövlət himni ifa edildikdən sonra tədbirlər açıq elan olunub. Təntənəli mərasimdə çıxış edənlər gənc əsgərlərə, vətənə, dövlətə və Ali Baş Komandana hərbi anda sadiq olmalarını, nümunəvi nizam-intizamlı xidmət etməyi, silah və texnikanın sirlərini dərindən öyrənərək döyüş qabiliyyətlərini daim artırmalarını, komandir rəis heyətinin əmir və sərəncamlarını dəqiq və vaxtında yerinə yetirmələrini, torpaqlarımızın müdafiəsi naminə döyüşə hər an hazır olmalarını tövsiyə ediblər. Yekunda şəxsi heyətin təntənəli marşla tribuna önündən keçidi olub. Rəsmi mərasim başa çatdıqdan sonra şəxsi heyət üçün mədəni kütləvi tədbirlər keçirilib və valideynlər hərbi hissələrdə yaradılmış şəraitlə də tanış olublar.